Salam Osman müəllim. Salam. Olar sizdən bir söz soruşum. Soruş. Osman müəllim, olar mən su içim? Bu lalədir, o kölədir, müasir kölə. Artıq bir ildir ki, Lalə bir dövlət şirkətində çalışır, lakin hələ məzuniyyətə çıxa bilməyib. Müqaviləsi isə hələ də yoxdur. Lalə çalışır ki, az su içsin, çünki tualetə getsə, əvəzində əlavə işləməlidir. Bu alçaldıcıdır. Xəstələnsə də işə gəlməlidir, çünki müdür icazə vermir. O işçiləri hər gün 12 saat işlədir, nahar fasiləsini isə azaldıb. Lalə kredit borcuna görə banklar tərəfindən kölə durumuna salınmış şəxsdir. O bütün bunlara dözür. Müdür bunu bildiyi üçün Laləni və digər işçiləri çox, hətta bazar gündə işlədir. Onlara xəstə, yorğun, halsız olanda belə icazə vermir. Çünki onlar çox işlədikcə, Osman müəllim daha çox qazanır. Osman müəllimə işçilərin fiziki və mənəvi sağlamlıqları maraqlı deyil. O, iş qabiliyyətini itirmiş şəxslərin yerinə yeni qurbanları işə götürə bilər. Yeni gələn işçilər şərtlərə asanlıqla razılaşırlar. Çünki hamının balası var. Osman müəllim bu il 7 işçini iş adı ilə Türkiyəyə göndərdi. İndi onlar seks kölələridir. Osman müəllim işə öz şəxsi avtomobilində gedir. Çünki dövlətin ona verdiyi xidməti avtomobillə sürücünü uşaqları ilə yoldaşının ixtiyarına verib. Uşaqlarını məktəbə, yoldaşını isə gözəllik salonuna aparır. Bu Əhməddir. Atası işləmir, anası yataq xəstəsidir. Ona görə də Əhməd məktəbə getmək əvəzinə maşınların şüşəsini silməklə evə pul aparır. Beynəlxalq Əmək Təşkilatına görə dünyada 40 milyon insan kölə kimi saxlanılır. 25 milyon insan isə məcburi əməyə cəlb olunur. 17 yaşadakı olan 152 milyon uşaq kənd təsərrüfatı, xidmət və istehsal sahəsində ağır məcburi əməyin qurbanı olur. Seks köləliyinə daha çox qadınlar cəlb edilir. Avropa Məhkəməsi Rantsevanın işində insan alverini müasir köləlik kimi tanıyıb. Aldadılaraq Yunanistana aparılan rəqqasə, əvəzi ödənilsə də, iş şəraitində oxşar hüquqsuzluqlar və insan ləyaqətini alçaldan şəraitlə üzləşdiyindən bu qənaətə gəlinib. Dövlət bu işi effektiv araşdırmadığına görə, məhkəmə dövləti bu işdə məsul bilib.